pis dostlardan uzaq durub, şər məclislərdən uzaq durub, yəni hansı ki, bidət əhlinin məclislərindən və qeybət məclislərindən, insanların qeybəti olunan məclislərdən uzaq durmağa bir işarə vardır. Çünki bunların hamısı həmin orada olan kəslərə təsiri var. Yəni, həmin o bidət əhlinin yoldaşlıq etməyin həmin o yoldaşlara təsiri vardır. Və həmçinin o qeybət edən kəslərlə yoldaşlıq etməyin, onların məclislərində oturmağın da nədir? Həmin insanlara təsiri vardır. Hətta alimlər buyurur ki, yəni burada hətta söhbət etməsələr belə, yəni baxışla belə nədir? Təsir olur. Yəni, hətta baxışla belə təsir etmiş olur. Və burada həmçinin xeyir əhlinin məclislərində, xeyir əhli ilə bir yerdə oturub durmağa təşviq vardır, həvəsləndirmə vardır. Ki, yəni insan gərək, qul gərək xeyir əhli ilə otursun, dursun, ədəbli insanlarla, yəni elm əhli ilə, ədəb əhli ilə, həmçinin hidayət və gözəl əxlaq üzərində olan kəslərlə oturub, dursun və qul da nə etməlidir? Qul da həqiqətən yəni, getdiyi yolda, Allaha tərəf getdiyi yolda yoldaşlarına baxmalıdır. Yəni, özünə salih yoldaşlar seçməli ki, barakallahu fikum. Hətta nə olsun, getdiyi yol onun üçün daha da asanlaşsın.